Salam, hörmətli tamaşaçılar. Yenə qanunla biz verilişi efirdədir. Həmişə olduğu kimi, bugün də sizi maraqlandıran mövzulardan birinə, daha doğrusu, iki dəfə həmin mövzuya müraciət etdik və tamaşaçıların məktubları, yazılan mesajlar belə nəticəyə gəldim ki, artıq bu mövzunu bir daha işləməliyəm. Amma bu dəfə biraz fərqli istiqamətdən yanaşacağım. Düzdür, MTK-larla bağlı olan hər şeydən danışacağıq. Amma əsas məqsədimiz MTK-larda çıxarışların verilməsi. Uzun müddətdir ki, yaşayırlar insanlar, amma orada heç bir çıxarış alınmayıb. Onlar özlərinin mülkiyyəti hələ deyil. Bundan danışacağıq. Amma öncə həmişə olduğu kimi hüquqşünaslarımı sizə təqdim edim və başlayaq mövzumuzun müzakirəsinə. Vəkillər kolleqiyasının üzvü vəkil Xəyal Bəşirov, Victoria şirkətinin təsisçisi, Auditorlar Palatasının hüquqşünası Vüsalə Aydın və hüquqşünas Ərşad Sərdarov. Xoş gördük. Xoş gördük. Bilirəm ki, Ərşad müəllim və Xəyalla bu barədə çox işləmişik. Amma Vüsalə xanım, sizinlə keçən verilişdə danışanda dediniz ki, o sahədən əgər mövzu işləyəcəksiniz, mütləq məni də dəvət edin. Dəvət etmişim, buyurun. Bugünkü mövzumuz həqiqətən çox aktualdır bizdə. Yəni, belə deyərdim ki, əhalinin haradasa bir 50%-ni narahat eləyən məsələdir. Çünki, belə deyək, 90-cı illərdə Azərbaycanda belə bir boom yaşandı. Yəni, yeni mənzillər tikilməyə başladı və bu sahədə MTK-lar, yəni kooperativlər daha doğrusu formalaşdılar. Bunlarla əlaqəli çox gözəl binalar tikildi, inşa oldu və s. Yəni, bu müsbət halıdır bu işin. Amma bununla paralel bir sürü mənfi hallar üzə çıxmağa başladı. Nə şəkildə? Yəni, mən bildiyimə görə son illərdə haradasa 1200-dən çox daha yeni tikili binalar var və bu binaların əslində sənədləşmə məsələsi ən böyük aktual problemdir. Ancaq o insanların hüquqları tanınmır. Hətta onların mənzillərində sayğaclar da qurulub. Yəni, qaz var, su var, bir sürü kommunal xidmətlər göstərilir. Amma bu insanların çıxarışı yoxdur. Yəni, el arasında kupçə deyirlər insanlar. Bu sənəd hələ əldə olunmayıbdır. Təbii ki, bu sənədin əldə olunması ən böyük problem məhz bu binanı inşa edən şirkətin problemidir. Çünki o mənzillər qurularkən, satılarkən vətəndaşlara, əfsuslar olsun, kifayət qədər məlumatlandırılmayıbdır vətəndaşlar və onlar gəlib onu müqavilə şəklində tərtib edib alanda sadəcə onlar payçı olurlar orada. Payçı nə deməkdir? Payçı o deməkdir ki, sənin mülkiyyətin üzərində tam hüququn yoxdur. Yəni, sən bunu gedib istəsən belə notar üstə alqı-satqı eləyə bilmirsən, misalı. Yəni, bu səfər sənin yenə işin həmən bu kooperativə düşür və orada bir sürü bürokratik hallarla rastlaşmağa başlayırlar. Yəni, bu MTK-lar artıq kooperativ anlayışından çıxıb, daha çox korporasiya anlayışına keçilir. Yəni, onlar birbaşa rəhbərliyin, o şirkətin rəhbərliyinin nəzarətin altında olur. O şirkət öz başınalıq eləyir orada, yəni komendant ora yerləşdirir. Komendant artıq formalaşdırır, kommunal xidmətlərin yığılmasıdır və s. Yəni, bu problemlər hamısı həqiqətən çox ciddi problemlərdir. Təbii ki, bundan həll yolları da var. Bəli, həll yolları var. Elə ona görə siz hər üçünüz buradasınız ki, vətəndaşlar onun həll yollarını özlərində bilsinlər, hüquqlarını bilsinlər. Xanım giriş verdi. Təbii ki, biz özü də qeyd etdik. Artıq iki veriliş çəkmişik bununla bağlı. Vətəndaşlarımıza, xalqımıza, izləyicilərimizə müəyyən məlumatları vermişik. Konkret olaraq ilkin MTK-larla bağlı, yəni mənzillərdə və fərdi yaşayış evlərində çıxarışların alınması ilə bağlı vətəndaşlarımızın diqqətinə Azərbaycan Respublikasının qanunvericiliyində nəzərdə tutulmuş prosedurları çatdırmağa çalışaq. Daşınmaz əmlakla bağlı bildiyimiz kimi Azərbaycan Respublikasının qanunvericiliyinə görə əmlak məsələləri dövlət komitəsi yanında daşınmaz əmlakın dövlət reyestri xidməti fəaliyyət göstərir ki, bu da ayrı-ayrı regionlar üzrə bu reyestri xidmətinin qurumları mövcuddur və onlar daşınmaz əmlakın yerləşdiyi yer üzrə həmən daşınmaz əmlakla bağlı hüquqları, mülkiyyət hüquqlarını qeydə alır və vətəndaşa, yəni mülkiyyətçiyə onun mülkiyyət hüququ ilə bağlı çıxarışlar təqdim edir. Yəni, çıxarış bu deməkdir. Yəni, vətəndaşın mülkiyyətində olan əmlakla bağlı reyestrdə mövcud hüququnun, mövcud olan hüququ barədə çıxarış
təqdim olunur. Bununla bağlı qeyd edim ki, xüsusilə də qeyd etdiniz ki, xüsusilə də bu cür problemlər Bakı şəhəri ərazisində, yəni Azərbaycan Respublikasının paytaxtında mövcud olur ki, Azərbaycan Respublikasının paytaxtında mənzillərin sayı daha regionlara nisbətən daha çoxdur və tikintilər daha intensiv aparılır Bakı şəhərində. Buna görə də qeyd etdim, Azərbaycan Respublikasının dövlət əmlak məsələləri dövlət komitəsi yanında daşınmaz əmlakın dövlət reyestri xidmətinin Bakı şəhər ərazi idarəsi mövcuddur ki, vətəndaşlarımız ora müraciət etməlidirlər və bu müraciət hansı formada olmalıdır? Azərbaycan Respublikasının daşınmaz əmlakın dövlət reyestri haqqında qanuna əsasən vətəndaşlar 3 formada müraciət edə bilərlər. Vətəndaş özü müraciət edə bilər. Vətəndaş hər hansı bir şəxsi etibarnamə əsasında onu təmsil edən şəxs vasitəsilə müraciət edə bilər və eyni zamanda vətəndaşlar notaris vasitəsilə müraciət edə bilərlər ki, notariat hərəkətlərindən biri də fiziki və hüquqi şəxslərin ərizələrinin digər fiziki və hüquqi şəxslərə verilməsi hərəkətidir ki, qeyd olunan bu məsələ ora aiddir. Bu ərizədə hansı məlumatlar öz əksini tapmalıdır? Müraciət edən şəxsin soyadı, adı, atasının adı, onun şəxsiyyətini təsdiq edən sənəd barədə məlumat. Eyni zamanda əgər həmən şəxsi, hər hansı bir şəxs təmsil edirsə, onun etibarnaməsi və bu ərizəyə eyni zamanda əlavə olunur bir sıra sənədlər. Bu sənədlər hansılardır? Və qeyd etdiyimiz kimi vətəndaşın şəxsiyyətini təsdiq edən sənəd və həmən əgər burada fərqli bir nüans var ki, mənzil və yaxud fərdi yaşayış evi ilkin olaraq qeydiyyat alına bilər və yaxud təkrar qeydiyyat alına bilər. İlkin qeydiyyat zamanı həmən qeydiyyat üçün əsas olan hallardan biri mövcud olmalıdır. Bu hallar hansıdır? Məhkəmə qərarları ola bilər və yaxud MTK-larda mənzil tikinti kooperativlərinin üzvlərinin ümumi yığıncağının çıxarışı. Yəni, həmən şəxsin, müraciət edən şəxsin orada payçı olması ilə bağlı kooperativ üzvlərinin ümumi yığıncağının yekun protokolu təqdim olunmalıdır. Bu, ilkin qeydiyyata aid olan sənədlərdir. Bundan başqa, həm də şəxsin bu mülkiyyət hüququnun təsdiq olunması ilə bağlı ödədiyi müvafiq dövlət rüsumu barədə qəbz. Dövlət rüsumu da qeydiyyat zamanı çıxarışların alınması ilə bağlı 30 manat məbləğində müəyyən olunmuşdur Azərbaycan Respublikasının qanunvericiliyinə görə. Əgər vərəsəlik şəhadətnaməsi əsasında mülkiyyəti əldə edirsə, 20 manat məbləğində müəyyən olunur. Bundan başqa, yəni qeyd etdim ki, təkrar qeydiyyat zamanı isə qeyd etdiyim ərizə əlavə olunan sənədlərdən biri də alqı-satqı müqaviləsi, renta müqaviləsi, bağışlama müqaviləsi və ya digər müqavilələr ola bilər ki, bu artıq təkrar qeydiyyata aid olan sənədlərdir. Mən bir şey deyim, deyirsiniz ki, alqı-satqı müqaviləsi. Bəli. Və bayaqlarım, Müsadə xanım çox gözəl bir məqama toxundu ki, MTK öz hegemonluğunu axıra qədər davam etdirmək istəyir, sürdürmək istəyir və vətəndaş özünün zəhməti ilə aldığı verdiyi pulu, aldığı evi özününki edə bilmir. Özününki edə bilmirsə, Ərşad müəllim, onda təbii ki, alqı-satqıya da gedə bilmir. Alqı-satqıya gedə bilmirsə, Xəyal müəllimin dediyi o sənət artıq vətəndaşdan digər vətəndaşa keçirilə bilmir. Çünki alqı-satqı müqaviləsi bunların arasında yoxdur. Mən çox üzr istəyirəm. Mən bir fikrimi çatdırım, sonra Ərşad müəllim qeyd edəyək. Mən çünki fikrim o məsələ ilə bağlı biz o problemi qeyd etmişik. Xanım da bayaq toxundu. O mənzillərin alqı-satqısı, alqı-satqı müqaviləsi, hansı ki, biz ötən verilişlərdə qeyd etmişik ki, mövcud olmayan tikinti binalarında mənzillərin alqı-satqısı qanunsuzdur. Azərbaycan Respublikasının qanunvericiliyinə görə həmən şəxslər kooperativ qismində, kooperativin üzvünə daxil olaraq bir çox mənzilli binanın tikintisi ilə bağlı razılığa gəlirlər. Orada mənzilin alqı-satqısı qanunsuzdur. Yəni, biz bunu dəfələrlə qeyd etmişik. Siz onu toxundunuz ki, həmən alqı-satqı müqaviləsi bağlanıb, mənzil tikinti MTK ilə vətəndaş arasında alqı-satqı müqaviləsi bağlanıb. Əslində, kökündən həmən müqavilə qanunsuzdur. Amma artıq Bakı şəhəri, bütün Azərbaycan Respublikası ərazisində bu qayda qeyri-rəsmi də olsa artıq mövcuddur. Bütün vətəndaşlar, hətta binanın katlavanı atılmayıb belə, mənzildə 5-ci, 10-cu mərtəbədə mənzillərin alqı-satqısı ilə bağlı MTK-larına razılaşmaya gəlirlər və pul ödəyirlər. Bu halda əgər şəxs həmən mənzilə mülkiyyət hüququ əldə etməyibsə,
Təbii ki, orada digər prosedurlar var ki, bina təhvil verilməlidir, istismara qəbul olunmalıdır, ondan sonra vətəndaş müraciət etməlidir. Yəni, bu halda təbii ki, vətəndaşlarımız böyük problemlərlə qarşılaşır ki, hansı ki biz bu veriliş boyu da toxunacaq o problemlərə. İnşallah açıqlayarıq, amma Ərşad müəllim, mən və yaxlarım ünvanladım mən sizə sualımı, gözləyirəm cavabı. Bəli, yəni biz dəfələrlə onu vurğulamışıq, bugün də vurğulayıram ki, əgər vətəndaş MTK-dan mənzil alırsa, o mənzilin tam pulunu ödənsə, bu birbaşa mülki qanunverici öz əksini tapıb. Artıq vətəndaş o mülkiyyətin sahibidir. Sadəcə bir də dövlət reyestrindən çıxarışı ala bilmir. Çıxarışın almamağın da səbəbi binanın istismara qəbul olunmamasıdır. Ola bilsin, haradasa o binanın istismara qəbul olunmaması MTK-nın rəhbərinə haradasa ona qani eləyir. Çünki vətəndaş belə deyə, evini gedir alqı-satqı eləmək deyə və yaxud hüququnu başqa bir müqavirənin başqa bir şəxsə keçirmək istəyirsə istifadə hüququnu, həmən mənzilin alqı-satqısının dəyişdirilməsi ilə bağlı müraciət eləyəndə, yəni bu faktlardır, şəxsən mən özüm iştirak eləmişəm, yəni qeyri-qanunu xeyli məbləqdə miqdarında belə deyə, pul tələb eləyirlər. Bu, bir xəyal müəllim də vurğuladı, bu, həqiqətən də qanunsuz və əsasızdır. Onlar da bunu əsas gətirirlər ki, imtina eləyirlər onunla bağlı ki, biz buna alqı-satqı eləmək iqtidarında deyilik, ona görə ki, bu mənzil istismara qəbul olunmuyor. Bina istismara qəbul olunmuyor. İstismara qəbul olunmamağın səbəbi. Həmin mənzil belə deyil, icra hakimiyyəti sərəncam verir. İlk növbədə 3 mərhələdən keçir. İcra hakimiyyəti sərəncam verir. İstismara qəbul aktını müvafiq qurumlardan keçir. Onlar deməli Fövqəladə Hallar Nazirliyindən, Arxitektura və Memarlıq Komitəsindən və Azərqaz, Azərişıq, Azərsu və s. dövlət qurumlarından istismara qəbul aktı olmalıdır. Onlardan başqa da icra hakimiyyəti inşaat pasportu verməlidir və onunla bağlı tikinti nişanı verilməlidir. Bundan sonra bu sənədlər olandan sonra artıq sahibkarla belə deyək, icra hakimiyyətinin arasında o belə, istismara qəbul aktının verilməsinə bağlı heç bir problem yarana bilməz. Onlar da bugünkü gündə bunun verilməmənin bəzi səbəbləri var. Onun misal üçün birini gətirə bilərəm faktla bağlı. Ta ki, icra hakimiyyəti, Bakıkar icra hakimiyyəti sərəncam verir ki, bu bina 16 mərtəbəli olmalıdır. Bəli. MTK rəhbəri artıq gözü doymur, 16 mərtəbəni götürür, belə deyək, tikir 18 mərtəbə. Hələ 19-cu mərtəbəni də götürüb mansat kimi eləyir. Və oradan pullar əldə eləyir. Ona görə də artıq onu istismara qəbul etmək mümkün deyil. Və mənzilin də alqı-satqı xeyli məbləqdə pul eləyir, bu da vergidən yayınır. Artıq o pul onun cibinə gedir. Misal üçün, vergi qanunvericiliyi 2016-cı ilin yanvarın 1-də bəzi müddələrə dəyişiklik edib. Həmən dəyişikliklərdə birbaşa var. Əgər həmən mənzil dövlət reyestrinin çıxarışı olsa, vətəndaş gedər dövlət notariat kontoruna, orada evini belə deyək, həmən dövlət reyestrindən bağlı, dövlət reyestrindən çıxarışını alar, alqı-satqısını eləyər, həmsala bölünüb də, elə bir kvadratı Bakının 12 zonası var. Həmən zonaya aid bölünür, məbləğ ödənilir, tutaq ki, 15 manatdır bir kvadratı, 15 manat bir kvadratı 100 kvadrata verir, bu 1500 manat edir. 200 kvadrat olunda bu artıq 3000 manat edir. Vətəndaş bunu alqı-satqı edir, qanunu, çekini ödəyir, həmən məbləqdən də dövlətə vergi ödənilir və ondan da vətəndaşlara xeyri dəyir. Dövlətə xeyri dəyir. Dövlətin iqtisad durumu qaydasında bəli, olur. Bəli, amma bugünkü gündə üzr istəyirəm. Bunu bəzi MTK rəhbərləri bugünkü gündə həmən məbləq mənimsəyirlər. Bundan bağlı bilirsiniz ki, bugünkü gündə artıq, ona görə də artıq həmən vaxtıda cinayət də yol verişinin qarşısına alınır. Belə deyək, bir evi artıq 3-4 nəfərə satmaq mümkün olmayacaq. Çünki artıq buna dövlət tərəfindən nəzarət olunacaq. Aha, bizə də bu, bu o arada reklamlar nəzarət eləyir. Reklamlara keçək. Reklamlar bitdi. Biz isə verilişimizin müzakirəsini davam etdiririk. Vüsalı xanım, təbii ki, sizlə davam etdiririk. Yəqin ki, eşitdiniz. Əlavələriniz var. Çünki müzakirələr getdikcə mən sizin üzünüzdə və başınızdan təsdiq işarələrini görürdüm. Buyurun, Vüsalı xanım, siz nə əlavə edirdiniz? Yəni, mən doğrudan da dəstəkləyirəm bu bayaq söylənən fikirləri. Əslində, mən bu şəkildə ən çox əhalinin halına yanıram. Çünki, belə deyək,
Bu icazənin alınması əslində başdan gələn zəncirvari problemdir. Aha. Nədən qaynaqlanır? Yəni ki, bayaq müəllim düzgün vurğuladı ki, 16 mərtəbəli binanın icazəsi alınır, amma 19 mərtəbəli tikilir. Yəni bu mövqe ilə baxanımsa xarici ölkələrdə qonşu Rusiyada. Onlarda da belə hallar olur ki, qeyri-qanuni tikili var, bina var. Yəni bu elə bilin ki, müqayisə eləsəm nə qədər düz çıxar, nigahdan kənarda doğulmuş bir uşaq kimi də fikirləşin. Yəni o uşağı öldürmürlər ki, bir şəkildə araşdırıb sənədləşdirirlər. Bəli. Yəni bu halda burada da var. Yəni orada təcrübədə belədir ki, icra hakimiyyətlərinin ərzində belə bir qurumlar var. Onlar tikilmiş mənzillərə gəlirlər tək-tək, evlərə baxırlar, yoxluyurlar və onların o yaşayış şəraiti belə deyək, o ən minimal tələb olunan məqamlara cavab verirsə ən azından bir şəkildə o evləri sənədləşdirirlər. Yəni bu da bizim ölkədə mütləq olmalıdır. Nəyə görə? Çünki dediyim ki, bu qlobal problemdir və bu çözümünü tapmalıdır. Əslində asan xidmət yaradılanda orada ilkin qeydiyyat deyilən bir xidmət var idi. İndi də səfələrim sağ hazırda var. Amma oradakı o xidməti həyata keçirmək üçün bizdəki bu yerdə tələb olunan sənədlər formalaşmalıdır tam şəkildə. Bu da yenə bir boşluqdur. Dediyim kimi, icazə düzgün alınmır tikildiyi an. Bəli. Niyə mənzil misal istismara götürülmür? Problem nədədir? Problem istismara götürən orqanlarda olmaya bilər. Bəli. Əslində, tikinti şirkətinin problemidir bu. Bəli. Yəni, bir işin fundamenti qazılanda, bu evin fundamenti qurulanda, onun tikinti icazəsi, İnşaat pasportu və s. layihələr hamısı təsdiqlənməlidir. Ümumiyyətlə, qanun yol vermir o evə daşınmağa, köçməyə ki, əgər o istismara qəbul olunmuyubdursa. Amma yenə də praktikada elə deyil. Hamı köçür, yaşayır və s. Yəni, bu sənədin çətinliyi əslində MTK-dan qaynaqlanır. Bəli. Yəni, bunlar bu qanunu zəncirvari pozaraq nəticədə belə bir hal gəlir, ortaya çıxır ki, istismara qəbul edə bilmirlər orqanlar. Ona görə də mənə gəlir ki, bax, bunu bir az da qlobal belə deyək, araşdırsalar ən azından, bu şəkildə çözmək olar. Yəni, öncələr şey var idi, orqan var idi ki, icra hakimiyyəti ərzində gəlirdi bir-bir, daha asandıydı o kupça verilməsi. Gəlirdi mənzillərə baxırdı, onları ölçürdü, texniki pasportlarını çizirdi və onun əsasında alınırdı çıxarışlar. Amma indi sonra bir başqa qurumlar yalandı və o bütün qurumlar özlərinə bürokratik problemlər gətirdilər və bu daha da çətinə çevrildi yəni. Nəticədə təbii ki, əhali əziyyət çəkir. Mən istəyərdim ki, ən azından elə asanın özündə də misal üçün o bir pəncərə xidmətinə çevrilsin və o qurumlar orada hamısı yığılıb öz əksini tapsınlar və praktikada daha belə deyək, asan da olsun əhaliyə öz hüququnu tanıtmaq üçün. Asan da olsun, amma bayaqlarıma xərşat müəllim də dedi ki, MTK-lar əslində icazəni bu cür alırlar. Bir sözlə dövləti belə götürək də, bunlar dövləti aldatmağa çalışırlar. Əgər bunlar 16 mərtəbə əvəzində 19 mərtəbə tikirlərsə, təbii ki, burada dövləti aldadırlar və dövləti aldadandan sonra artıq orada öz halal zəhməti ilə pul almış vətəndaşları aldatmağa başlayırlar. Bunun başında bu MTK-nın rəhbərləri durur, elə deyilmi? Mən onu qeyd edim ki, bu cür problemlərin yaranmasında, yəni konkret olaraq vətəndaşlarımız tərəfindən alıcı qismində çıxış edən vətəndaşlarımız tərəfindən çıxarışların alınmasında problemlərin yaranması həm vətəndaşların özləri də müəyyən mənada buna səbəb olurlar, özləri bilmədən özlərinə problem yaradırlar. Eyni zamanda da bundan başqa MTK rəhbərlərinin o dələdüz oyunları, eyni zamanda o tamaqları qeyd etdiniz ki, dövlət qurumlarını aldatmaq həddinə hətta aşır. Bəli. Və bunun da qurbanı bir çox hallarda sadə vətəndaşlar olur ki, hansı ki, son nəticədə onlar öz mülkiyyətlərindən məhrum olurlar bu və ya digər formada. Vətəndaşların özlərinin səhvləri hansılardır? Biz dəfələrlə qeyd etmişik, siz də təsdiq etmişsiniz və özünüz də müraciətlərinizdə bunu səsləndirmişsiniz ki, vətəndaşlarımız hər hansı bir qurumla alqı-satqı, hər hansı bir mənzil tikinti kooperativi ilə bağlı alqı-satqı etməzdən əvvəl ən azından məsləhət üçün hüquqşünaslarımıza, vəkillərimizə müraciət etsinlər, hansı prosedurları keçəcəklərini bilsinlər və hansı hüquqlarının olduqlarını və hansı vəzifələri daşıyacaqlarını bilsinlər. Yəni, burada çox sadə bir prosedurlardır. Qeyd etdiyimiz kimi, biz az öncə danışdıq ki, çıxarışların alınması ilə bağlı
hansı prosedurlar keçməlidir. Xanım toxundu, Azərbaycan Respublikasında artıq asan Azərbaycan Respublikası Prezidenti yanında Bəli. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi var ki, onun asan xidmət mərkəzləri fəaliyyət göstərir. Bu artıq Azərbaycan Respublikasının brendinə çevrilib və bu asan xidmət mərkəzləri çox böyük işlər görürlər. Xanım toxundu ki, bəs orada qurumlar kompakt şəkildə artıq demək olar ki, o prosedur gedir. Qurumlar orada artıq kompakt şəkildə fəaliyyət göstərirlər. İnsan hər hansı bir qeyd etdiyimiz məsələlərlə bağlı bir sıra problemlərini eyni zamanda və eyni gündə asan xidmət mərkəzlərində həllinə nail ola bilir. Mən özüm də bunun şahidi olmuşam və bunlardan yararlanmışam. Amma təbii ki, düz qeyd etdi xanım ki, yəni bu istiqamətdə inkişaf getsə, təbii ki, gedir. Daha yaxşı olar. Mən onu qeyd edim ki, vətəndaşlarımız qeyd etdim hansı sənədlər təqdim etməlidirlər, ərizə forması necə olmalıdır. Eyni zamanda asan xidmət mərkəzlərinə də müraciət edə bilərlər ki, asan xidmət mərkəzlərində də qeyd etdiyimiz bu reyestr xidmətinin əməkdaşları fəaliyyət göstərirlər. Vətəndaşlarımızın bu hüquqları qanunvericiliyə görə, yəni Daşınmaz Əmlakın Dövlət Reyestri haqqında qanuna görə 10 iş günü ərzində qeydə alınmalıdır və vətəndaşlara çıxarış təqdim olunmalıdır. Bir sıra hallar var ki, hansı ki mərclənmə prosesi gedə bilər və yaxud inventarlaşdırma prosesi gedə bilər. Bununla bağlı qanunda nəzərdə tutulub ki, 5 iş günü müddətinə uzadıla bilər və bu barədə dərhal vətəndaşa məlumat verilməlidir. Digər bir hal da ondan ibarətdir ki, əgər qeyd etdiyimiz qurumun əməkdaşları təqdim olunmuş sənədlərdə sənədlərin qanunvericiliyə zidd olması ilə bağlı hər hansı şübhələri olarsa, bu halda bir ay müddətinə uzadıla bilər bu müddət. Bu bir ay müddətində müvafiq qurumlara həmin sənədlərlə bağlı sorğular göndərilir ki, həmin sorğularda 7 gün müddətində cavab verilməlidir. Əgər sənədlərdə hər hansı bir problem olmasa, vətəndaşın həmin hüququ qeydə alınır və ona müvafiq çıxarış təqdim olunur. Qeyd etdiyimiz kimi, bu qanunvericiliyin tələbidir. Biz bir sıra məsələlərdən danışdıq ki, dövlətin insanlar üçün insanların problemini asanlaşdırmaq istiqamətində gördüyü məsələlər var. Amma bütün bunlara rəğmən, bunların fonunda qeyd etdiyimiz bu MTK işbazları, MTK rəhbərləri hər vəclə insanlarımızın hüquqlarını tapdalamağı gözə almaqla belə, hətta qeyd etdiyiniz kimi, dövlət qurumlarını aldatmaq yoluna başvurmaqla belə öz tamahlarını cilovlaya bilmirlər və daha tez varlanmaq, daha çox gəlir əldə etmək niyyətindədirlər. Bu MTK-larla bağlı qeyd etmək istərdim ki, bir sıra problemlərimiz var, hansı ki mənim icraatımda da var bu məsələlə bağlı. Ötən verilişlərimizdə də biz toxunduq buna. Təbii ki, bunlarla bağlı bəzi neqativ mesajlar da gəldi həmin şəxslər tərəfindən. Lakin bunlar bizi çəkindirmir. Qeyd etdiyimiz kimi, əgər çəkindirsə də biz bu verilişin davamını gətirməzdik. Ən azından siz bizi dəvət etməzdiniz və biz də öz fikirlərimizi davam etdirməyəcəkdik. 3 ilə yaxındır vətəndaş pulunu ödəyib, külli miqdarda pul ödəyib, mənzil alıb. Onun mənzilini qaytarmaqdan yayınırlar, min bir yolla yayınırlar. Artıq hazırda həmin şəxslə bağlı ikinci cinayət işinin istintaqı Azərbaycan Respublikasının Baş Prokurorluğu yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi gedir və cinayət işi artıq yekunlaşmaq üzrədir. Lakin buna baxmayaraq, bir sıra vətəndaşlar var ki, onlar mənzillərdən məhrum olurlar. Hətta sizə qeyd edim ki, bu şəxslər hazır mənzili olan şəxsləri təmir etməyə belə buraxmırlar. Əlavə olaraq təmir pulu tələb edirlər. Bu qanunvericilikdə belə bir müddəa, belə bir anlayış yoxdur. Təmirə icazə pulu tələb edirlər. Müxtəlif formalarda məbləğlər tələb olunur. Lift ilə bağlı tələb olunur və yaxud digər formalarda müxtəlif məbləğlər tələb olunur. Qeyd etdim ki, bu şəxslərə biz də sizin verilişdən istifadə edək, öz mesajlarımızı çatdıraq ki, biz qanun çərçivəsində fəaliyyət göstəririk, qanunvericilikdə nəzərdə tutulmuş halları əsas götürüb və əlimizdə, Ərşad müəllim də qeyd etdi ki, əlimizdə faktiki sübutlar olan işlərlə bağlı danışırıq. Biz şifahi olaraq eşitdiyimiz məsələlərlə bağlı, yəni bu biraz qeyri-peşəkar alınardı ki, biz eşitdiyimiz məsələlərlə bağlı kimisə ittiham edək, onun məsuliyyətini dərk edirik. O veriliş deyil axı ki, biz eşitdiyimizə əsaslanıb danışaq. Biz reallığa əsaslanıb danışırıq da, Ərşad müəllim, o qəlpələrdən sizə də dəymişdi.
Yoxsa elə deyəsən, əsas hədəfsiz idi? Təbii ki, indi danışırlar, biz belə işlərə çox rast gəlmişik. İndi insandır, iddiam eləyib, amma o əsasız imtihandı. Ola bilsin, o savat o dərəcəyə çatıb. Amma ki, biz onunla bağlı tam faktlar, sübutlarımız vardı, məhkəmə proseslərimiz də davam edirdi. Onunla bağlı, yaxşı, bu vətəndaşın biri yalan deyir, ikincisi yalan deyir, üçü yalan deyir. Axı, 26 nəfər məhkəmə prosesinə gəlir və bildirirlər ki, biz evi almışıq. Burada bilinir ki, bir dənə dələduzluq əlaməti ondan ibarətdir ki, burada bir MTK iki şirkət yaradı. Bir şirkət yaradı, bir MTK yaradı. İki dənə. İki dənə də vətən, bunların belə deyək, müdürləri olur, direktorları olur, rəhbərləri olur. Bunun da əlində möhür var, eyni möhür, bu bir şirkətində möhürü var. İmza da eyni adamın. Bir şəxsdir. Ona da imzalayı satır, buna da imzalayı satır. Bunu bugün mən bildirirəmsə, sabah mən lazım olsa, ha vaxt isəniz bir konferans keçirsək, mən o vətəndaşları yığaram, bir konferans keçirərim, məlum olar ki, sübutla, faktla ki, yaxşı, bunun biri yalan deyil, ikisi, baxı, bunun hamısı yalan deyə bilməz. Axı, bu qədər insanların pulunu necə yiyə bilərsiniz? Dövlətimiz var, qanunumuz var, hüquqi dövlətdə yaşayırıq, demokratik dövlətdə yaşayırıq, hər şey qanunvericiliklə tənzimlənir. Bunların qəbuluna düşmək mümkün deyil. Mühafizəçiləri olur bunların, axranaları olur, belə deyək bunların. Bunları qəbul bir söhbət eləmək mümkün deyil azadlıqda olandadır ki, xahiş edirəm, bu vətəndaşın evini qaytarın. Mühafizəçi qarşılayırdı, belə olmaz axı. Ona görə də bugünkü gündə dövlətimizə qanun tədbir gördü və həbs cəzasına məhkum elədi bu adam. Bəli, dövlət qərarı verəndə qanuna əsaslanaraq verir. Təbii Əgər bu səhvi etmirsənsə, mütləq o səhvin cəzasını çəkməlisən. Bir vətəndaş müəllim adamdır, pulun yığıb, oğluna ev almaq istəyib. Alıb, məlum olub ki, həmən ev başqa adama satılıb bir neçə vaxtdan sonra. Bu bir. İkincisi, mən sizə indi təqdim eləyəcəm. Hətta Ali Məhkəmənin qərarına kimi var. Mən sizə indi onun faktla, ekranla mən sizə göstərəcəm. Ali Məhkəmənin qərarına kimi var. Vətəndaş Xanbaba Aldışa icra olunub, evinə köçürülüb, istifadə hüququ tanınıb. Məhkəmə icraçıları tərəfindən dövlətin qərarı, Ali Məhkəmənin qərarı icra olunub. Vətəndaş evinə köçürüb, istifadə hüququ tanınıb, evinə sahiblik hüququ tanınıb. Yaşamaq hüququ verilib. Mənzilin təmir eləmək istəyib, 5 ay, 6 ay olmayıb Bakıda, gedib, qayıdıb evinə, gəlib görüb ki, həmən imtiqan rəhbəri Alışov tərəfindən göstəriş gəlib ki, həmən evin haçarını, qapısını dəyişdirin. Ne Sənin ki? Nə ixtiyarın var axı? Belə çıxır ki, siz bugünkü gündə bu dövlətə bu qədər yəni, hörmətsizlik göstərirsiniz. Ali Məhkəmənin qərarı nə oldu? Ali Məhkəmənin qərarı rayon mərkəməsinin, apellyasiya məhkəməsi bizim xeyrimiz. Ali Məhkəmənin qərarı qüvvədə saladı ki, vətəndaşın hüququ var. Həmən evdə sahiblik hüququnun, istifadə hüququnun tanınması. Bəli. Və onu icra məmuru Pərviz Qulliyev tərəfindən və şahidlərin iştirakı ilə həmən belə hüquqlarını təmsil etdiyim şəxsi həmən mənzilə köçürüb, tam aktını tərtib edib, təhvil verib vətəndaşa. Vətəndaş da qapısını açan dəyişib, bağlayıb, haçarını qoyub, gəlib evində oturub. 5 aydan, 4 ay sonra biraz imkan yaradıb, evinin mənzilini təmir etməyiz, gedib evimizdə baxış keçirəndə məlum olub ki, evin qapısı açılmır. Aha. Komendantı çağırıb, deyib, bəs bu niyə belədir, nə üçün belə bir hadisələr baş verib? Qabı deyir ki, Alışovun göstərişidir. Əşət müəllim, reklamların vaxtı çatıb, ona görə reklamlara keçməyə məcburuq. Söhbətiniz çox maraqlı idi, amma bu arada reklamlara keçək. Mən reklamdan öncə Ərşad müəllim biraz vətəndaşların halına o qədər acıdı ki, ona görə biraz istəyirəm ki, Ərşad müəllim fasilə verək, Vüsalə xanım, siz danışın. Ümumiyyətlə, korporasiya haqqında qanunda yazılır ki, 6 aydan sonra vətəndaşların öz hesabına keçir. Amma korporativ rəhbərləri, bir sözlə, MTK rəhbərləri istəyirlər ki, elə hamını öz əsarətlərində saxlasınlar. Niyə? Çünki əslində nə olmalıdır? Vətəndaş neynəməlidir əslində? Yəni, əslində bina təhvil təslim olduqdan sonra 6 ay ərzində müştərək bir cəmiyyət yaradılmalıdır. Bu cəmiyyət Ədliyyə Nazirində qeydiyyatdan keçməlidir. Aha. Yəni, sahibkar hamısı bir araya toplanırlar, bir qurum yaradırlar, bir cəmiyyət yaradırlar. Yəni, binanın smetası tərtib olunur, hara xərcəlinəcək. Yəni, onun belə deyə, abadlıq işləridir, lift pullarıdır və s. Yəni, bugün sakin köçür evə, Aha. komendant gətirir onun qarşısında bir hesab qoyur. Misal üçün, ikinci əl binalarda deyək, orta rəqəmlər mən deyəcəm, 20-80 manatdır aylıq kommunal xidmətləri. Hı. Yeni tikili binalarda bunlar 300-400-500 manata qədər gələ bilirlər.
Və heç kim bugün bizə bir kalkulyasiya da verə bilmir ki, bu rəqəmlər hardan qaynaqlanır. Yəni, bu hansı enerji resurslarının istifadəsi, çoxsunda mərkəzləşmiş istifadə sistemidir misal üçün. Yəni, bir mənzil nə qədər enerji istifadə edir, bu da bilinmir. Liftlərə dövlətin özünün qəbul elədiyi tariflər var. Yəni, misal üçün, ortalama ayda 20 qəpikdir lift pulu. Kvadratına görə, rayonuna görə bölünür. Misal üçün, Nəsim rayonunda 2 qəpikdir kommunal xidmətləri və s. Yəni, bunun üzərinə hesablayaraq nəsə bir orta rəqəm çıxardılır. Amma bu smeta, ümumiyyətlə, qurulmamışdan qabaq, sakinlər arasında mütləq müzakirə olanaraq orta məxrəcə gələrək qəbul olunmalıdır. Və ildə 2 dəfə bu barədə o binaya rəhbəri ilə qurum deyək ki, xidmət servizi göstərən qurum məlumatlandırmalıdır sakinləri ki, gələn pul hara xərclənib. Aha. Mütləq şəkildə. Yəni, buranın mühafizəsi varsa, bağbanı varsa, belə deyək, idman kompleksləri olan belə mənzillər var, orada xidmət göstərən insanlar, vergisi, əmlaki və s. Yəni, bir də belə deyək ki, ona görə də MTK-lar əslində o belə deyək, gəlir mənbəyi yeridir. Aha. Çünki o rəqəmləri onlar beyindən formalaşdırırlar. Misal üçün, elə binalar var ki, dövlətdə 20 qəpik, 2 qəpikdir, o 1 manat, 1 manat 50 qəpik kvadratına hesablayır. Bəs o arada qalan gəlir, onu heç kim görmür. Yəni, nə vergi orqanları görür, yoxlamalar da geçsələr. Aha. Çünki heç çoxsu qaymə də yazıb vermir ki, mənzil sakini bilsin ki, ödədiyi kommunal xidməti nəyə görə ödüyür. Bəli. Heç o açıqlama olmur onların əlində. Onun ki, bu bir növ rahat bir gəlir alanı da onlar üçün. Onlar da ondan faydalanırlar. Amma əslində, dediyim kimi, müştərək cəmiyyət qurulsa, bir rəzi də bu, bilsiz nəyə bağlıdır, sahibkarların həvəssiz yanaşması da olur. Aha. Yəni, bu işin üstünə düşmək lazımdır. Belə rahatlıqla yanaşmaq olmaz. Mənzildə, binada bütün sakinlər toplanmalıdır, mütləq bunu müzakirə eləməlidir. Yəni, rahatlıqla MTK-nın ora müəyyənləşdirdiyi komendatı belə deyək, Allahdan sonra ikinci adam kimi qəbul edirlər çox vaxtı ki, bu belə bir rəqəm deyibsə, belə də olmalıdır. Amma halbuki bəlkə heç ora köçən adamın heç aylıq gəliri ona yol vermir. Elementar qaraş pulu bugün ödənilir. Yəni, maşınını öz binanın altında qoymaq üçün 100 manat, 150 manat rəqəmlər deyirlər ki, elə şey var. Hə, orta rəqəmdən kredit götürmək olar, yeni avtomobil kreditə götürmək olar və 150 manat sən o yeni avtomobilin əmlak sahibi ola bilərsən. Amma bugün yox, sən məcbursan avtomobilini öz binanın altında yerləşdirmək üçün MTK-ya pulları vermək. Yaxud da gətirilə antena yerləşdirilə binaların başına bir sürü ötürücü vasitələr və onlardan da kira pulları alırlar. Halbuki ona da payçıların razılığı tələb olunur. Amma onu da heç kim tənzimləmir heç bir şəkildə. Amma müştərək cəmiyyətlər qurulsa, mən bilənə qədər, indiyənə qədər bizim respublikada 40-a yaxın müştərək cəmiyyətləri qurulubdur. Bu da heç nədir demək olar ki, yeni tikilən binaların sayəsində. Bu qədər yeni tikilən arasında, bəli, 40-a qədər çox azdır. Amma Xəyal müəllim, Vüsalə xanım doğru buyurdu ki, mən öz evimin altında maşınımı saxlayıramsa, mən buna görə niyə kirayə haqqı ödəməliyəm? Mən özüm öz evimə kirayə mi ödəyirəm? Düzdür. Onda neynəsin vətəndaş? Vətəndaş, nə bilim, bəlkə də müraciət edək, vətəndaş ayılsın, bilsin ki, hə, bax, nə etmək lazımdır? Vətəndaşların nə etməli olmaları barədə biz ötən verilişlərdə də demişik, siz də şahid olmuşsunuz. Bir daha təkrar edək, xanımın dediyinə qüvvət olaraq deyim ki, Azərbaycan Respublikasının 2009-cu il mənzil məcəlləsi qəbul olunub, orada ayrıca fəsil formasında mənzil tikinti kooperativlərlə bağlı ayrıca fəsil mövcuddur. Aha. Hətta digər məsələlərlə bağlı, məsələn, kommunal xidmətlərin ödənilməsi ilə bağlı ayrıca fəsil mövcuddur. Ən azından insanlarımız müraciət etmək istəmirlərsə, mənzil məcəlləsini açıb oxusunlar ki, orada qeyd olunur ki, bütün mənzil sahibləri müəyyən olandan sonra Aha. MTK ləğv olunmalıdır. Və bunun əvəzinə qeyd etdi xanım az öncə, MMMC, yəni mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti Aha. yaradılmalıdır. Bu, qeyri-komersiya təşkilatıdır. Bu, bütün dünyada bu praktika mövcuddur. Condominium adlanır latın dilində, yəni ümumi mülkiyyət. Yəni, bu, Azərbaycan Respublikasında da mən bildiyim qədər, xanım qeyd etdi 40-a qədər, mən bildiyim qədər hətta daha azdır. Amma cəhdlər var buna. Sizin ötən verilişlərinizdən, iştirakımızdan sonra mənə müraciətlər də olunub bununla bağlı ki, hansı ki vətəndaşlar bildirirlər ki, biz 10 ildir burada yaşayırıq, bizə komendant
6 aydan bir gəlir, deyir ki, kommunal xidmət qalxıb, belədir, ayrı-ayrı məsələlərlə bağlı pullar tələb edir. Komendant özünü əvəz olunmaz şəxs kimi aparır binanın ətrafında. Yəni, bu da təbii ki, hələ bu komendant da, hələ MTK-nın rəhbəri ümumiyyətlə əl çatmaz bir şəxsdir. Bu, onun canişinidir. Hələ bunun. Həmən o binada. Yəni, bu məsələlərlə bağlı vətəndaşlarımız bilsinlər, mənə müraciətlər olub, bundan bağlı işlər gedir ki, bir sıra binalarda MMMC yaratmaqla bağlı, mənzil mülkiyyətçilər müştərək cəmiyyətinin yaradılması və qeydə alınması ilə bağlı. Ondan sonra bütün məsələləri qeyd etdi həmkarım ki, orada kommunal xidmətlərin ödənilməsi ilə bağlı, komendantın təyin olunması ilə bağlı, mühasibin təyin olunması ilə bütün işlər görüləcək həmən o cəmiyyət tərəfindən və cəmiyyətdə də təbii ki, mənzil sahibləri iştirak edəcək. O mənzil sahiblərinin 51% iştirakı ilə həmin cəmiyyət qurulmuş hesab olunur və o qeydə alınmalıdır, dövlət qeydiyyatına alınmalıdır. Bu məsələnin bir tərəfi, digər tərəfi Ərşad müəllim qeyd etdi, həmin o qeyd etdi, həm yeni yasamalı MTK-da, bəli, həm o Real MTK, Sahil de Kompani, STS şirkəti, bunların rəhbərləri özləri ilə vətəndaşlar, yəni orada mənzil sahibləri arasında bir bufer zonası yaradıblar ki, o bufer zonasını keçmək qeyri-mümkündür. Hətta biz vəkillər də onlara müraciət etdikdə, sizə qeyd edim ki, hətta bir sıra hallarda cinayət işi aparılması ilə bağlı müstəntiqlərin özləri belə onlara əlləri çatmır biz çox hallarda. Mən özüm bunun şahidi olmuşam. Həqiqətən. Yəni, onları istintaq hərəkətdən aparmasına bağlı dəvət edə bilmirlər bir çox hallarda. Düz şəhərin mərkəzində bina tikintisi həyata keçirir. 19 mərtəbəli bina tikintisi həyata keçirir. 4 ilə yaxındır vətəndaşın evini söküblər. Vətəndaşın çıxarışı əlində. Vətəndaşa dəymiş ziyanı ödəməkdən yayınırlar. Sökülmüş ona məxsus olan torpaq sahəsində, hazırda da ona məxsusdur, orada tikinti aparırlar və həmən şəxslə əslində qanunvericiliyə görə alqı-satqı eləməlidirlər və alqı-satqı əsasında ona məxsus olan sahəni almalıdırlar ki, orada tikinti aparsınlar. Və bununla bağlı mən də müraciət etmişəm. Dəfələrlə həmən vətəndaşa forma 1 arayışının alınması, forma 1 və forma 2 arayışının alınması ilə bağlı müraciət ediblər ki, alın, alqı-satqı edəcəyik, amma hələ bu günə qədər həmən vətəndaşla bağlı, vətəndaşa dəymiş ziyanın, orada vətəndaşın evi olub, evdən xırda sahibkar kimi, mağaza kimi istifadə edib, yəni geri yaşayış sahəsi kimi istifadə edib və aylıq 1000 manat gəliri olub, 4 ilə yaxındır bu gəlirdən şəxs məhrum olub və eyni zamanda 100 kvadrata yaxın sahəsi var ki, həmən sahədə bildiyiniz kimi ən azından 1500 manatdan ödənilməlidir. Vətəndaşa 200 min manata qədər ziyan vurulub və ödəməkdən yayınırlar. Mən də onlara müraciət etmişəm, mənə də söz verirlər, amma bir neçə aylardır ki, uzadırlar məsələni və biz müvafiq orqanlara müraciət etmişik artıq. Və orada bir sıra vətəndaşları, hansı ki orada mənzilləri olan, evləri olan vətəndaşları ələ alıblar, onlarla razılaşıblar. Yəni, bu da qanunsuz hərəkətdir. Burada da narazı vətəndaşlar, biz mənə müraciət edən şəxs deyil, bir neçə şəxslər var ki, onlar da narazıdırlar. Mən bu MTK rəhbərliyinə bildirmək istəyirəm ki, dəfələrlə demişəm və verilişsiz vasitəsində bildirmək istəyirəm ki, dövlət təbii ki, bunlara şərait yaradıb ki, şəhərin mərkəzində, gözə gəlimli bir yerdə 19 mərtəbəli göydələn tiksinlər, amma bu o demək deyil ki, onlar hər hansı bir vətəndaşın hüquqlarını pozmalıdırlar, haqqını yeməlidirlər. Artıq neçə verilişdir ki, biz ancaq MTK mövzusunda verilişlər aparırıq. Çünki bu məsələ ilə bağlı problemlər çox həddini artıq çoxdur. Bitib tükənmir. Əlavəniz var mı, Salah xan? Əlavə bilədir ki, yəni, bəyək biz danışdıq bir az bundan qabaq ki, bu komendantların öz başınaqlarla əlaqəli. Yəni, mən bu mövzuya bir az da toxunmaq istəyərim onunla əlaqəli ki, misal üçün, komendantlar kommunal xidmətlərini kəsirlər istədikləri zaman. Yəni, bizim qanun bunu çox konkret tənzimləyir. Nə mənada? Çox binalı mənzillərdə ola bilər ki, məsələn, 1-2 dənə sakin ödəməsin kommunal xidmətini. Komendant gəlir, bütün binanın xəttini kəsir. Yəni, bütün sakinləri qazsız, ışıqsız qoya bilər, isti susuz qoya bilər, rahatlıqla, bəli. Halbuki qanun bunu qəti qadağan eləyir və bizim məcəlləmizin 279-cu maddəsi var, inzibati xətalar məcəlləsinin. Çox gözəl tənzimləyir bunu. Yəni, burada əgər qeyri-qanunu
bir vətəndaş əgər bütün kommunal xidmətlərini ödəyirsə və sən onun qeyri qanunu kəsirsənsə, isti suyunu, soyuq suyunu, yaxud nə bilim liftini və s. dayandırırsansə, burada cərimələr var bir sürü. Yəni, ən böyük cərimə təbii hüquqi şəxsin üstünə düşür, o da 3500 manata qədərdir o cərimələr. Yəni, bunlar öz başına qalmamalıdır və əgər sakinlər də bunları bilməlidirlər ki, əgər onların kommunal xidmətləri komendant tərəfindən tənzimlənirsə, bunlar susmamalıdır, gedib şikayət etməlidirlər. Yəni, bizim məcəlləmiz bunu çox aydın yazır. Yəni, bir evə görə, bir mənzilə görə qalan sakinlər əziyyət çəkə bilməzlər. Bu da nədən qaynaqlanır? Çünki bina tikilərkən, MTK-lar əfsuslar olsun, bunu nəzərə almırlar. Və kommunal xətlərdə ekonomiya eləmək məqsədi ilə bir dəstək keçirirlər binaya və bu səfər, belə deyək, mənzilləri bir-birlərindən ayıra bilmirlər. Ki, bir şəxsi cəzalandırmaq üçün. Yəni, bu da tamamilə absurd bir haldır. Bir də görürsünüz ki, 100 nəfər insan evdə balaca körpəsi olan, yaşlı xəstəsi olan çətin bir vəziyyətdə qalmış olur. Komendantdasa danışanda o da deyir ki, 51-ci mənzillə misal üçün müzakirə edin. Bu bir absurd haldır. Yəni, insanlar susmamalı, mütləq bunu müraciət eləməlidir və dediyim ki, mələ, bunun qarşılığında da maddi bir təzminat da ala bilərlər. 3500 manat hüquqi şəxs cərimə ödəməlidir. Yəni, durub da belə havadan kəsmək olmaz kommunal xidməti. Ona görə də elə biz bu verilişi ona görə qurmuşuq ki, vətəndaşlarımız öz hüquqlarını bilsinlər və haqlarını tələb eləyəndə bilsinlər ki, onların hüquqlarını hansısa bir komendant yox, dövlətin yazdığı qanunlar tənzimləyir və məhkəməyə müraciət eləyə bilərlər və sizin Ərşad müəllim. Müsaidə xanımın sözlərinə əlavə olaraq onu bildirmək istəyirəm ki, bu həqiqətən də bu vətəndaşlarda bugünkü gündə onun ən rahat yolu bu MTK-ların rəhbərlərinin qarşısının alınması, ən rahat yolu bəzilər olur, aksiyalar keçirirlər ki, yəni MTK rəhbəri belə qanunsuz hərəkətlər eləyir, yəni hansı qanunsuz hərəkətlərə yol verir. Onun qarşısını almaq üçün ən sivil qaydada yolu var. Aksiya keçirməyin heç bir yəni, nəticəsi olmaya da bilər. Həmən sakinlər yığışsınlar, mənzil mülkiyyətinin müştərək cəmiyyəti yaratsınlar, bir də Ədlə Nazirindən qeydiyyatdan keçsinlər, möhürlərini alsınlar, sonra da oradan sivil qaydada belə deyək, rəhbəri, MTK-nın əvvəlki rəhbəri çıxasınlar. Qanun yolundan çıxmasa, artıq aidiyyatı qurumları belə deyək, məhkəməyə müraciət edəsə, məhkəmə həqiqətən də onu ədalətli bir qərar qəbul edər, onunla bağlı İcra orqanları onu həmən işindən uzaqlaşdıra bilərlər. Vaxtımız sona çatır, çox təəssüf. Mən belə başa düşdüm ki, hələ biz bunu yenə davam etdirməli olacağıq. Təşəkkür edirəm, hər üçünüzə gəldiniz. Məncə, bundan sonra artıq həmin mənzillərdə, yeni tikilmiş mənzillərdə ev alan insanlar özləri artıq hüquqlarını az da olsa bildilər. Kimsə, yəqin ki, 100 nəfərdən 5-i bizim verilişə baxdı, eşitdi və o 5 nəfər yerdə qalan 96 nəfəri başına toplayıb nəsə bir addım atmağa çalışacaq. Yenə də təşəkkür edirəm hər birinizə və təşəkkür edirəm Deluxe Gözəllik Salonda Aygün xanıma. Xanımlar, gedin Aygün xanımın yanına. Sadəcə istəyiniz nədir onu desəz yetərlidir. Heç onu deməsəz də olar. Aygün xanım özü sizin üzünüzə, üz cizgilərinizə yaraşan saç düzümlərini edəcək, ümumiyyətlə təpədən dırnağa qədər sizə qadın gözəlliyi bəxş edəcək. Mütləq yaxınlaşın Deluxe salonuna, Aygün xanımın yanına görün, orada sizə hansı xidmətlər təklif olunur. Və ZNK şirkətinin baş həkimi, bizim gözəl Sevinç xanım. Xanımlar, əgər siz də gözəlliyin sahibi olmaq istəyirsinizsə, məhz Sevinç xanımın yanına gedin. Çünki Sevinç xanım sözün əsl mənasında ali təhsilli həkimdir. O, nə etdiyini və necə etdiyini çox gözəl bilir. Onun edəcəyi prosedurlar sizdə heç bir fəsad yaratmayacaq və sizin komfortunuz heç vaxt pozulmayacaq. Və bir də bizim gözəl Aytənimiz var. Təşəkkür edirəm Aytən xanım. Sənə də, çünki sənin də əlin qadınların gözəlliyi üçün işləyir. Çox sağ olun. Allah hər birinizin yardımcısı olsun. Hörmətli tamaşaçılar, Allah sizə də kömək olsun. Allah amanında.